Bir nəfərin qardaşı onun rəhmətə getmişdi. Qubadlıdandır, Qubadlıdan. Ha, gəldi mənə danışdı, deyir, atası deyir ki, zəng elədim ki, danışanda axırıncı dəfə dedim, çox qabağa getmədi, ehtiyatlı ol. Deyir, dedi ki, ata, xəcalət çəkirəm, necə qabağa getməyim ki, qabağda bütün hamısı talışlardı. Mənim torpağım olan, Qubadlıdan olan, mən necə dalda qalmaq? Qabağda gedən hamısı talışlardı. Dəli kimi gedirlər qabağa.